İranın rəhbəri Əli Hüseyni Xamənənin etnik mənsubiyyəti haqqında. Çoxları onu Xamənə təxəllüsünə görə Azərbaycanlı hesab edir. Ancaq onun öz rəsmi saytındakı tərcüməyə hal və şecərləsi ilə tanış olduqda rəhbərin Azərbaycanda olmadığıza çıxır. Yer gəlmişcən İran rəhbərlərinin şəxsiyyət vəsiqəsində soyadı Hüseyni, Xamənəy yox, Hüseyni Xamənə yazılıb. Rəhbərin rəsmi internet saytı khamenei.ir-dən Əmisi Məhəmmədin Əliyəsmalarından İran dövlətinin başqa rəsmi saytlarından və İran rəhbərinin ofisindən alınan məlumatlardan aydın olur ki, Qulu babaları 1050 il bundan öncə, yəni miladi tarix ilə təqribən 971-ci il. Abbasilər dövründə İraqdan bugünkü Tehranın cənubunda farsların yaşadığı Aştiyan və Təfriş bölgəsinə miqrasiyət edib və 1837-ci ilə qədər 866 il orada yaşayıb və Hüseyni Təfrişi soyadını almışlar. Əli Xamanəyinin atası, Cavadın babası Molla Məhəmməd Hüseyni Təfrişi Şirali təbliğ eləmək üçün Cənubi Azərbaycan da Mişov dağı ilə Urmu gölü arasında yerləşən Xamənə qəsəbəsinə gedib və 11 il yaşayır. orada yaşayır. Orda Molla Məhəmmədin Hüseyn adında oğlu olub. Daha sonra o 19-cu əsrin ordularında yaşamaq üçün ailəsi ilə birlikdə İraqın Necəf şəhərinə köçüb. Xamənədə anadan olmuş oğlu Hüseyn 1890-cı illərdə Necəfdə soyadını Hüseyni Təfrişidən Hüseyni Xamənəyə dəyişib. 2-ci Xamena sözünü soyadına əlavə edəməyib. Molla Hüseyn Necəfdə evlənib və 1895-ci ildə Cavad adlı oğlu dünyaya gəlib. Molla Hüseyn ailəsi ilə birlikdə 1897-ci ildə Necəfdən Məşhedə getmək üçün Təbrizə gəlib. Lakin Qacarlar dövrünün son illərində İranın quru yolları təhlükəli olduğu üçün Molla Hüseyn Təbrizdən Bakiyə, oradan gəmi ilə indiki Türmənistan'a, oradan isə Məşhedə keçməyi planlaşdırılmış. Ancaq bir neçə il Təbrizin Xiyabun məhəlləsindəki Qarabağlılar küçəsində qalmağa məcbur olan Molla Hüseyn Məşrudi İnqilabından sonra 1918-ci ildə Məşhedə köçüb. Edədək ki, Qarabağlılar küçəsində yaşayanlar Türmənçay müqaviləsindən sonra Qarağaqdan zorla köçürülmüş Azərbaycanlılardır. Əli Xaməneyinin atası Molla Cavad Məşhedə köçməmişdən əvvəl 21 il, yəni 2 yaşından 23 yaşına qədər Təbrizdə böyüyüb və Azərbaycan türkçəsini ana dili kimi öyrənib. Molla Javad bir neçə dəfə necəfə getsə də ömrünü məşhəddə keçirib. Məşhədddə ikinci xanımından 1939-cu ildə İranın bu günkü rəhbəri Əli Xamenei dünyaya gəlib. Anası İsfahanlı Fars Molla Haşim Mirdamadi Necəfbadinin qızı Xədicə olan Əli Xamenei Molla Javadın 4-cü övladıdır. Molla Cavad Azərbaycan türkçəsini mükəmməl öyrəndiyi üçün məşəddə Azərbaycanlılara aid olan Sədiqilər məscidinin mollası olub. Əli Xaməni Sədiqilər məscidində mollalıq eləmək üçün atasından bir az Azərbaycan türkçəsini öyrənib. Əli Hüseyni Xamənənin şəcərəsində bir saxtakarlığa dəraz gətirdik. Şəcəradə ittiham olunur ki, onun nəslə işi yəğirlərin 4-cü imamı Zeynalabdin kənizindən olan oğlu Əli Əskərə çatır. Ancaq Zeynalabdinin Əli Əskər adında oğlu olmayıb, Hüseyn Əsxi adında oğlu olub. Bununla bağlı ayrıca araşdırmamız olacaq. Araşdırmalarımız və mötəbər mənbələr sübut edir ki, Xamənədə bir həftə belə yaşamayan oğula cavab və oğlu Əli Hüseyni Xamənə etnik kökəncə farsdır ya da 1050-lərlərsində farslaşmış ərəbdir.